sinir sonra taşıma olan ası Semaya Hanım'ı sizi aziz ve azat şuramızda salamlayırım. Sizin hamınıza salınlarını çatdırıram. Bir Fulat Həşimovun anası kimi sizə uzun ömür, can sağlığı arzulayıram. Siz Azərbaycan xalqının onurlu sütunusunuz. Bizim əskərimiz, bizim hərbimiz Azərbaycanın onurlu sütunudur. Siz onurlu sütunusunuz. Allah sizi qorusun. Allah sizə can sağlığı versin. Siz ki bu qayalardan, bu sıldırım dağlardan, dərələrdən aşıb Yezidləri bizim torpağımızdan azad eləmişsiniz. Halal olsun sizə. Halal olsun sizi böyüdən analara, atalara. Çox sağ olun. Allah sizdən razı olsun. Allah sizi qorusun. Allah sizə dəyməsin. Biz hamımız ordumuza, şəhidlərimizə, qazilərimizə borçluyuq. Sağ olun. Allah sizi bizim başımızın üstündən əksik eləməsin. Sağ olun belə ordumuz. Sizə öz təşəkkürlərimizi bildiririk. Fulat Həşimovun anası kimi. Çox sağ olun. Siz Fulat Həşimov şəhid olmayla bizim ordumuz, bizim xalqımız, balalarımız Fulat Həşimov deyib hamısı ayağa qalxdı. 30 illik Azərbaycan xalqının enmiş başını tikətdi. Sağ olun, belə mənim qəhrəman balalarım, qəhrəman ordumuz, qəhrəman Azərbaycan balaları, qəhrəman yetişdirər. Qartal yuvasından qartal çıxar. Qartal yuvasından başqa heç nə çıxa bilməz. Siz bizim qartallarımızsınız. Sağ olun mənim balalarım. Çox sağ olun. Biz siz bilirsiniz ki Azərbaycanlıyıq. Biz Azərbaycanlı olmaqla bərabər biz hamımız türkük. Sağ olsun Azərbaycan, sağ olsun Türkiyə. Türk əyilməz. Əyilsə də sınmaz. Sağ olsun Türk xalqı, sağ olsun Azərbaycan xalqı. Sağ olun mənim balalarım. Çox sağ olun. Allah sizdən razı olsun. Vətən sağ olsun. Vətən sağ olsun.